Atam hər bir halda mənim üçün ideal olubdu. İndi də mənim üçün, yəni onun hər bir şeyi nümunə kimi mənim üçün, yəni Atabəy üçün elə də indi də var. Öz hərəkətləri ilə bütöv nümunə olubdu hər bir şeydə. Dəqiq, qayğıkeş, çox sevgi içində böyümüşük. Yəni hər ata onu verə bilmir öz övladlarına. Yoxluğu çox bəllidir, çox görsənir yeri. Kaş ki daha çox bir yerdə olsaydıq, başqa bir kaşkim yoxdur. Təsəllim anam, qardaşım, övladlarım. Balaca oğlumun 1 yaş 6 aylıqdır. Onu hər gün görüntülü danışırdılar, dədə deyirdi. Qardaşım fikirləşirəm ki, yəni ona çox bənzəyir xarakterçə də. Fikirləşirəm ki, gələcəkdə o atasının, yəni nümunə götürüb onun yolunu davam eləyəcək hər bir şeydə, yəni hərəkətlərində, sözlərində, hər bir şeyində. Sentyabrın 13-dən artıq koma vəziyyətində idi. Yəni o andan, yəni biz itirmiş kimi sayırıq əslində. Xəbəri aldıqda sözlə onu ifadə heç cürə etmək olmaz. İndi ümumiyyətlə yaxşı bir his keçirtmirik. Nəsə bir narahatçılıq olmalında məsələn deyirdi ki, narahat olma, ata həmişə yanındadır, həmişə arxandayam. Yəni həmişə mənim hər bir fikrimdə, hər bir başlanğıcımda, hər bir işimdə mənə yalnız dəstək olubdur hər bir şeydə. Yəni indi ən çox, yəni çatışmayan bir şey də odur ki, elə adi bir söz deməyə ki, həmişə ata yanındadır, yəni o çatmır indi. Narahat olmasın, yəni mən və Atabəy çalışacağıq, əlimizdən gələni eləyək, ona layiqli övlad olaq. Onun istəkləri, yəni nə istəyib onu yerinə yetirək, yarımçıq qalmış işlərini tamamlayaq. Və görüşmək ümidi ilə.